Azərbaycan Vətən Partiyasının sədri, Millət vəkili Fəzail Ağmalı "İtlərin hürməti, çaqqalların ulaması kervanımızı dayandıra bilməyəcək" adlı məqalə ilə çıxış edib. Fəzail Ağmalı xarici ölkələrdən birində sığınacaq tapmış Qurban Məmmədovu, Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin sifarişini yerinə yetirməkdir, と təmin edib. Millət vəkili bunu bildirib. Dünya Ermənlilərinin içərisində yerləşən milli saçqınların dövlətçiliyimizə qənimkəslən 5-ci kolonun aparıcı missiyanerlərinin müdafiəçisi rolunda çıxış edən ləyaqətini pulas atan Qurban Məmmədov məni də hədəfə aldı namussuzluğu, nağışlığı və şərəfsizliyi həyat tərzinə çevirən və bütün bunları alnına həkk etdirən Qurban Məmmədov, Rəhim Qaziyevlə bağlı bir neçə ay öncə hər kəsin bildiyini və vaxtilə özünün də təkrar-təkrar dediklərini söylədiyimi bəhanə gətirərək əslində Ramiz Mehdi'nin sifarişinə görə sədaqətini nümayiş etdirdi. Azərbaycanlılarda ərde olan erməni qadınlarını Azərbaycanlı xanimlərdən üstün tutan bu anti-millətçi ünsur və həyasız diləçər informasiya müharibəsində ölkəmizin düşmənlərinə ayıq xidməti göstərməkdədir. Görünən və çıxarılan nəticə budur ki, Ramiz Mehdiyev ağalarının təpchirdiqləri ilə nəinki Azərbaycanda anti-millətçi, anti-dövlət və korrupsiyalaşmış şəbəkə yaratmış, eyni zamanda bu şəbəkəni Avropaya qədər uzada bilmişdi. İllərdir Azərbaycana, dövlətçiliyimizə, ulu öndərimizə, cənab prezidentə və ailəsinə, dövlətçiliyimizə xidmət edən insanlara qarşı həm daxildən, həm də xaricdən sistemli və ardıcıl şəkildə çirkab yağdıran, böhtan, şər kampaniyasına aparan, ictimai-siyasi mühiti murdarlayan, milli mənəvi dəyərlərimizi ayaqlar altına atıb, söyüş ritorikasından gem bol istifadə edən murdar xislətli qurbanlar, hətta öz ailələri rəy yaxınları tərəfindən zibil qutularında tullantı kimi qiymətləndirilməkdə, yer almaqda, onları idarə edənlərsə xüsusi statusla Cəh Cəlalın içərisində yaşamaqda, Azərbaycanla qarşı üzərlərinə götürdükləri missiyanı həyata keçirməkdə, bitib tükənməyən daxili çəkilərini ətrafa püşkürməkdədirlər. Azərbaycan inkişaf edir, güclənir, onun beynəlxalq nüfuzu durmadan artır Dövlətlə xalqın monolitliyi möhkəm təməl üzərində əhəmiyyətli töhfələrini verir. Dövlətçiliyimizi daha böyük uğurlara aparan müqəddəs yolumuzda itlərin hürməsi, çaqalların ulaması böyük zirvələrə doğru irəliləyən karvanımızı dayandıra bilməyəcək, deyə Fəzail Ağmalı vurğulayıb.